Bunun əsasında Eylül'ün ofer, Eylül'ün o əsasında mənə 30 kvadrat torpaq sahəsi Bakı İcra Hakimiyyəti verilmişdi. Sərəncam da buradadır. Rəşad firması adı ilə İlyas Mahmudovla mən apellyasiya məhkəməsində tanış olmuşdum. İşinə əlaqədar o sonra oradan gəldi, mən sənədlərimi məndən götürdü ki, etkiyəcəm, hər aydınca sizə köməklik göstərəcəyəm. Köməklik göstərəcəyəm. Bir neçə illər mənə köməklik göstərdi. 10 ildir, indi nə sənədlərimi verir, nə sənədlərimi verir, ya da orada mənə köməklik eləmir. Mən də buna baxmayaraq Xətai rayon məhkəməsinə müraciət elədim. Xətai rayon məhkəməsində orada çox sənədlər saxtadır. Mənim adımdan onun vəkili apellyasiya məhkəməsində də iştirak edir, Xətai məhkəməsində də. Sonra 9 nömrəli nafar usta Rahim adında şəxsdir, mən onu tanımıram. Mən ancaq İlyas Mahmudov tanıyıram, o Rahim adında şəxslə, mən yəni ki, onların dediyinə görə 9-cu nömrəli notar üstə 2008-ci ildə alqı satqı eləmişəm. Alqı satqı da saxtadır, məhkəməyə müraciət elədim, Aygün Həsanova mənim işimə baxdı, mən o məhkəmə girişindən bilirdim ki, bu saxtakarlıqdır, məhkəmə düz baxılmadı. Mən ölkədə nə qədər yer var, yüksək məmurlar var, hamısına müraciət eləmişəm. Ona baxmayaraq cavablar gəlib ki, məhkəmə qərar versin. Məhkəmə də qərarı 4 dəfə mən məhkəmədə özüm iştirak elədim. O bu tərəf, qarşı tərəf gəlməmişdir. Axırıncı dəfə qarşı tərəf gəldi. O mənə hər dəfə deyir ki, ərzələrini geri götürür, yine uduzacaqsın. Elə-elə də oldu. Gəldi o rüşvətlə məhkəməni uddu. İndi mən hazırlaşıram apellyasiya məhkəməsində verməyə. Ədliyyə Nazirliyindən xahiş edirəm. Mənə gündə bir məktub göndərir Ədliyyə Nazirliyi. Ancaq Ədliyyə Nazirliyində Ədliyyə Nazirliyinə yəqin ki, tabidir məhkəmələr. Bəzi qurumlar, orada bəzi hakimlər də öz vəzifələrindən istifadə edirlər. İçərisində İlyas Mahmudov olmaqla. Bu işi İlyas Mahmudov məndən alıb. İlyas Mahmudov alıb indi boynundan atır. O deyir ki, yox, bu mənlik deyil. Mən o onun qaynının adından istifadə edir. Ancaq ki, fark orada dükanının qabağında bir dəfə də çəkiliş olur. Bax indi də var, sübutlarım da var. Mina Market, Mina qızının adıdır. Boynuz kafesi onun da olduğu yerdir. Mən bunları hamısını məhkəməyə də təqdim elədim. Məhkəmə heç məni şəhid ailəsi yox, adi bir vətəndaş kimi qəbul eləmədi sözlərimi. Eşitmədi. Axırda mənə deyir ki, get polisə müraciət elə, qoy polis onlar ki, cinayişdir açısınlar. Axı mən məhkəməyə müraciət eləmişəmsə, nəyə görə polisə müraciət eləməliyəm? Fakt Xətai rayonu məhkəməsində məndən qabaq İlyas Mahmudu məni o şərəf olmayan şərəf əlaqətin alçaldılmasına aid mənə 20 manat cərimə kəsmişdi. Mən də onu özümə intihar eləmək istədim. 35-dən gəldilər, mən intiharın qabağını 35 aldılar. 35 polis bölməsi, Xətai rayonu, 35 nömrəli polis bölməsi intiharı qabağını aldılar. Ona baxmayaraq, yenə də mənim işlərimə baxılmır. Bir şəhid ailəsi kimi, adi vətəndaş görəm də, adi vətəndaş kimi bizi çox əzirlər. Bizim sözümüzü eşidən yoxdur. Mən belə başa düşürəm ki, onların şəhidi olmadığına görə, onlar şəhid vermədiyinə görə, belə şeylərdən də xəbəri yoxdur. Bax, sərəncamım var, sərəncamın kopyası da, sənədlər də, hamısı məhkəmə təqdim olunub da, faktlar da, hamısı öz yerini tapıb da, ona baxmayaraq, Aygün Həsanova mənim xeyrimə yox, İlyas Mahmudova, Mahmudovun xeyrinə çıxartdı. Mən xahiş edirəm prezidentimdən də, ölkə prezidentimdən də, xanımımdan da, onu yerə yazmışam, baş prokurorluğa yazmışam, korrupsiyaya yazmışam, bantizmə yazmışam, Milli Məclisə yazmışam, hamısından gəlib ki, kömək eləyəcək. Ancaq bugünə qədər heç kəsən kömək eləmir. Ədliyyə Nazirliyinin də 10 dənə məktubu var məndə. Heç biri də işə düzgün baxılmır. Mən xahiş edirəm, bu işə düzgün baxılsın və qiymət verilsin də. Saxta işlədən o sənədləri, o 9 nömrəli notar üstü də cəlb eləsinlər. Notar üstə nə baş verib, xanım? Notar usta mənim adımdan gedib, mən tanımadığım bir şəxslə 500 manata firmanı alqı-satqı eləmişəm.
Ancaq notar ustalar var. Mən məhkəmədə notar ustaya dəvət elətdirdim. Özüm şəxsən getdim, məktubu verdim. Dedim, gəlin burada mənim kitabın nömrəsi ilə hansı banka mən pul almışamsa onu nömrəsi ilə hər şeyinə mənə izahat verin. Heç biri də gəlmədi. Ona baxmayaraq Aygün xanım, hakim Aygün xanım onların xeyrinə qərar çıxartdı. Mən belə başa düşürəm ki, burada rüşvət rol oynayır. Siz dediniz ki, sənədlərinizi sizi aldadı və əlinizdən aldadı. Aldadıb sənədlərimi hamısını İlyas Mahmudovdan. Bugünə qədər tüm Turpan layihəsidir, sərəncamıdır, işığın çəkiləridir. Hər şeydə, hər şey bugünə qədər mənim adımdadır. Mənim adımdan da şəhid ailəsi kimi istifadə edir hakim. Ayda 1500 manat orada arenda pulu götürür. Qoyur cibinə hər dəfə də gələndə mən deyəndə ki, mən şikayət verəcəm, deyir, get kim istəyirsən şikayət elə. Yəni, dövlətin deyil, başçısı varmı? Belə sözlər. Bir də mənə hədə qorxu gəldi, sən deyir, bu boynuq dalından çıxartdıracaq. Kim deyir onu tanım? İlyas Mahmudu. Mən onunla əlaqədə prokurorluğa müraciət eləmişəm. Yenə də prokurorluqda mənim işimə baxılmır. Mən ölkə prezidentindən xahiş edirəm ki, millətin qalxmasında aşağıdakı bəzi qurumlardan, qurumlara görə biz nümayişlər, obusu-obusu şikayətlərimiz olur da. Nəyə görə bizim əgər işimiz düz alınsa, biz heç yerə şikayət eləmərik. Aşağıdakilər əgər şikayətimizə düzgün baxırsa, baxsalar. İlyas Mahmudov bir günə qədər onun qızına adı da orada işləyən, yazılır, vurulub Mina Market, Oyunuz Kafesi, fakt orada gedib araşdıra da bilərlər. Məhkəmə araşdırmadan mənə xitam verirdi mənim işimə. İndi 10 gündən sonra mənə apellyasiya məhkəməsində şikayət verəcəm. Xahiş edirəm ölkə prezidentimizdən, ölkəmizdə yaşayan vəzifəli adamlardan, Daxili İşlər Nazirliyindən, Daxili İşlər Nazirliyinə dəfələrlə telegramlar vurmuşam, məktublar göndərmişəm. Heç birinin cavabı gəlmir. Korrupsiyaya gedib, korrupsiyaya da deyir ki, məhkəmə baxsın işi. Məhkəmə də deyir ki, get polis idarəsində şikayət verdiyinə. Mən qalmışam 10 ildir küçələrdə, bilmirəm dərdimi kimədir. Mən 3 dənə uşaq büyütmüşəm. Oğlum əskər gedib vətən yolunda, şəhid uşağı dostu vətən yolunda xidmət edib gəlib. Onda 3 dənə balası var. Özümdə yataqxanada yaşayıram. 3 dənə nəvəmdir, gəlinimdir, oğlumdur, 12 kvadratlıqda. İlyas Mahmud ümumiyyətcə şər böhtanlarından heç geridə qalmır. Məhkəmə araşdırsa, orada görəcək ki, həqiqətən də İlyas Mahmudun mənə şər böhtan atır. 1994-cü ildə mən yataqxanada yaşamışam, yoldaşım da həmin yataqxanada Qarabağ döyüşlərinə gedib həlak olub. İlyas Mahmudunun qohumu deyir ki, yataqxananı alıb mən ona vermişəm. İlyas Mahmudun qohumları və ya özü də elə istəyirlər ki, yataqxanada da mənim əlimdən alsınlar. Tələbiniz nədir, xanım? Tələbim odur ki, mən xahiş edirəm, mənə düşən 30 kvadrat sahəni, sərəncamı, torpağının layihəsini, hər bir şeyini də alsınlar, mənim özümə geri qaytarsın. Mən indi hər yerə müraciət eləmişəm, yenə də eləyəcəyəm. Bir də məhkəmədən xahiş edirəm ki, işi əməllə araşdırsın və düzgün baxılsın işə. Düzgün qiymət verirsin. Şəhid ailələri ictimai birliyinə müraciət eləmişsiniz? Hər yerə müraciət eləmişəm. Hər yerdən məhkəmədən, məhkəməyə gəlib iştirak ediblər. Şəhid ailəsin belə bizi hiç sayan yoxdur. Xanım, indi insanlar son ümid kimi birinci vitse prezidentin Mehriban xanıma dəfələrlə qəbuluna da yazılmışam, qəbulunda da olmuşam. Nə oldu cavab? Elə göndərib Ədliyyə Nazirliyinə. Mehriban xanım məktubları, prezidentin məktubu. Ədliyyə Nazirliyi də mənə cavab yazır ki, göstərin, Ədliyyə Nazirliyinin məlumat. Xahiş olunur, məlumat veriləcəkdir. Hələ nə məlumat veriləcək bilmirəm. Məhkəməyə də gedib mən, bütün sənədləri məhkəməyə də müraciət eləyiblər, da məhkəməyə də göndəriblər. Məhkəmə ümumiyyətcə, Xətai məhkəməsi ümumiyyətcə heç kəsəni, bilirsiniz, işinə düzgün baxılmır. Bəzi hakimlər var orada, çox narazıçılıqlar var. Cəmatın da nümayiş eləməsi elə narazıçılıqdan da. Biri mən vətəndaş, mən nümayişə nəyə çıxmalıyam, əgər mənim işimə düzgün baxılarsa. Mənim işimə şəhid ailəsi kimi, adi vətəndaşam, şəhid ailəsi deyiləm. Mənə düşən turpas sayəsindən nəyə görə İlyas Mahmudu iştirak eləməlidir? Nəyə görə İlyas Mahmudu ayda... Sizin evi birində deyəsən, digər bir şəhid xanımı da gəlir. Şəhid xanımı da gəlir. Xanım, şəhid ailələri çox gələcəkdir. Mən istəmədim onların narazılığı olsun. Məhkəmədə də iştirak eləyiblər. Hakimi özü də görüb. Xanım danışa bilərmi məhkəmədə gördüklərini? Danışa bilər də, gəl danışdırırlar.
Vallahi nə bilim, indi danışa da bilər, danışmaya da bilər, onun şəxsi işidir. Ancaq mən belə başa düşürəm ki, İlyas Mahmudunun əl-rəvəsində şəhid olan yoxdur, Qarabağa da gedən yoxdur, Qarabağdan xəbəri də yoxdur. Ona görə bu oyunları şəhid ailəsinin başına oyun açır. Bunun yoldaşı da bilir, qızı da bilir, qohum mərbəsi deyəndə deyir, mənim arxam var. Mən təkəm, onun Hanım, arxası sizin var. Sizin də arxanız bu dövlətdir, bu millətdir. Mənim arxamda əgər dövlət varsa, mən dövlətimdən xahiş edirəm. Mənə düşən 30 kvadrat torpaq sahəsi. Basərəncəm əlimdə İcra Hakimiyyətinə müqavilə bağlamışam. O da hamısı məhkəmədə var. Tutun göstərin, zəhmət olmasın. Hamı məhkəməyə təqdim olunub. Məhkəməyə təqdim olunmasına baxmayaraq, yenə də İlyas Mahmudu məhkəmənin Xətai məhkəməsini oddur. Sonrakı addımlarınız nə olacaq? Apellyasiya məhkəməsi, Apellyasiya məhkəməsinə verəcəm, apellyasiya verəcəm, ondan sonra Ali Məhkəməyə verəcəm, ondan sonra Avropa Şurasına verəcəm. Axır ümidim də yəqin ki, el olacaq ki, mən şəhidlik statusumda imtina edəcəyəm. Mənə şəhidlik statusu lazım deyil. Əgər mənim statusumda mən istifadə eləmirəmsə, mənim yoldaşım itkindir. Heç ölüsü də yoxdur. Əgər mən ondan istifadə eləmirəmsə, İlyas Mahmudov bundan istifadə edirsə, hələ mən xahiş edirəm, hələ mən statusumu götürsün, gəlsə İlyas Mahmudov nətəri 10 ildir iştirak, 10 ildir istifadə edir mənim obyektimdən. O axıra qədər də İlyas Mahmudov istifadə edir. Siz hazırda Ədliyyə Nazirliyinin qarşısında keçirsiniz etiraz aksiyanızı. Ədliyyə Nazirinə sözünüz var mı? Ədliyyə Nazirinə, onlar indi sizi izləyirlər. Ədliyyə Nazirindən xahişim odur ki, mənim məktublarım gəlib, özləri də bilirlər, eyibi var, kifayət Sərəddin qızı, zəng edən kimi deyirlər, məktublarım bizlədir, sizə cavab veriləcək. Mən xahiş eləyərdim ki, mən Ədliyyə Nazirindən... Elə dayanın ki, hamı sizi çəkə bilsin. Ədliyyə Nazirindən mən xahişim odur ki, məhkəmələri göstəriş versinlər, bu işi əməlli araşdırsınlar, saxtakarları özə çıxarsın. Doktorun mənə Natarı şəxsən, tək məni yox, orada gedib elə... Natarın rəhbəri kimdir xanım? Tanımıram. Onun rəhbərini tanımıram, heç görməmişəm də, heç mən orada satqı da eləməmişəm. Qabuk 500 manata mən firmanı Rahim adında, o da Rahim eşitdiyimə görə İlyas Mahmudunun qaynıdır. Natarın rəhbəri? Yox, məni alıq satqı eləyəm. O həmin doktorun mənə Natarısdan tək mən yox. Bütün cəman sakinlər hansı şikayət edir ki, 9 nömrəli notarız saxtakarlıq edir. Bunu da araşdıran yoxdur. Məhkəməyə də müraciət edirəm, araşdırmırlar. Biri bizlik deyil. Bəs məhkəməlik deyilsə, bəs kimliydi? Polisi deyir. Polis deyir ki, məhkəməyə müraciət elə. Elə bunların arasında qalmışam. Gedirəm, gəlirəm. Niyə qədərdir bu yetkiyə davam edir? 10 ildir. 10 ildir hakim işləyən vaxtında mən ondan şikayət edirəm. Heç kəsə baxmır. Möhtərim prezidentimiz onun elə bu saxta qətnamələr çıxartdığına görə, saxta sənədlər çıxartdığı həmin hakimi Sumqayıtda işləyən hakimi İlyas Mahmudu işdən azad edib. İnternetlər də yazır, internetlərdə də var, hamısı oradan oxuya da bilər. O mənə elə həddə çıxardır ki, çatdırır ki, İlyas Mahmudu. Mən 102-yə də zəng edilmişəm, əgər mənim başıma bir iş gəlmiş olsa İlyas Mahmudu cavab deyir. Ona görə ki, o az qalıram ki, özümü intihar eləm. Bir şəhid ailəsi ki, məni sayan yox. Təşəkkür edirəm. Hörmətli izləyicilər, bildiyiniz kimi yenə vətəndaşlar həm də